Aparıcı Lale Azərtaşın ailəsində özəl gün qeyd olunub. Big Az xəbər verir ki, aparıcının qızının doğum günüdür. Bu barədə Lale Instagram hesabında məlumat verib, o qızları ilə fotosunu paylaşıb. Aparıcı fotoya "Heç vaxt solmayan gül, hər zaman gül, günün mübarək solmaz gülüm" sözlərini qeyd edib, fotolara çox sayılı bəyəni gəlib. Aktyor Erol Demiröz dünyasını dəyişib. Big Az Türk mətbuatına istinadən bildirir ki, o 81 yaşında vəfat edib. Erol Demiröz'ün ölüm xəbəri haqda bir neçə məşhur aktyorlar və müğənnilər paylaşım ediblər. Milli Hidrometeorologiya Xidmətinin Oxu 24.com'a verdiyi məlumata görə, aprelin 19-unda Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 10-13 dərəcə, gündüz 19-24 dərəcə isti, Bakıda 11-13 dərəcə isti, gündüz 20-20 dərəcə isti olacaq.